Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. ABŞ televiziyasının ən çox izlənilən proqramlarından T-Real Jose Ives'in tanınmış siması Mary Cosby'nin addımı hamını heyrətə gətirib. Mitbat az xəbər verir ki, məlumata görə bir müddət əvvəl onun nənəsi rəhmətə gedib. Ardınca isə Mary babası ilə evlənib. Qeyd edək ki, proqramın iştirakçısı Mary Cosby bahalı həyat tərzi ilə diqqət çəkir. Onun haqqında bir sıra ittihamlar var. Əlavə edək ki, T-Real Jose Ives şousu qadınların iştirakı keçirilir. Burada qadınlar bir-birlərinin keçmişdəki pis işlərini üzə çıxarır. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.